Salamlar. Size bir şey demeyi istiyorum. Bazen olur videolarım tapılmır. Daha doğrusu hansı videonun harda olduğunu tapmıyorlar. Ona göre de çok mesaj gelirdi. Şimdi onu göstermek istiyorum. Mesela YouTube'da Gülnar Ferhatlı yazıp aktarışa verirseniz ve orada benim profilim gelir. Gelenden sonra görürsünüz yukarıda yazılıp burada übezi yani görünüşüdür. Sonra videolardı. Burada bütün yerleştirdiğim videolarda indiye kadar. Bir de burada playlistler var. Bilmiyorum onun başka dilde manası nedir. Burada yani mahnı siyahları, belə deyək, musiqi siyahları, belə. Burada yazmışam Alman dili öyrənənlərə, burada. Tips tabiklər. Bunun içinde yalnız hansılar sizin dili öyrənməyinizə kömək eləyən belə triklərdirsə, onları demişəm. Sonra Alman dilinde burada demişim A1 seviye dersleri bütün kapitellerin izahı hamısı həmin bunların hamısı bütün başdan ayağa görürsünüz dəqiqələri çoxdur 57 1 saat 1 saat 53 belə bunlar onlardır. Bir de var həmin bu mövzuların içindən kənara çıxartdığım qrammatikalar yazmışam ki Alman dilinde burada gramatik mövzuların qısa izahı. Yəni burada qısa izahlar vermişəm ki, kimsə nə isə axtaranda tapa bilsin. Və əyləncəli məlumatlandırıcı videolara isə Almanya haqqında, yəni burada Rusiyada olduğumu əslində onun kanala, yəni elə-belə yerləşdirmişdim. Tamam, başqa tarixçəsi var. Amma bu Almanya'ya ait, məsəl üçün, anatomiya sərgisidir, burada supermarketlərdir, nəqliyyat sistemidir. Yəni bunların hamısını bu şekilde baxa bilərsiniz. Əsas istəyirsiniz girəndə playlistlərə belə girəsiniz. Çünki bu videolarda ola bilsin qarışıq olar sizə. Playlistlərə gedirsiniz və orada istədiyiniz şeyə baxırsınız. Burada isə kanal info haqqında yazılıb ki, nə qədər adam məsələn burada yazılıbdır, girib, baxıb və özüm haqqında da bir neçə şey yazmışam. Belə, uğurlar. Salamlar. Bugün Begegnungen A1 Plus kitabından keçirik kapitel 5'i. Kapitel 5'te ümumiyyətlə məlumatlar çoxdur. Yəni, qrammatika çoxdur. Birinci keçirik Verben mit Präfix. Yəni, düzeltme fiillər. Hansı şəkilçilərlə düzəlir bunları. Ondan sonra bu kapiteldə öyrənirik müssen və zolle modal fiili və onların fərqləri. Bundan əlavə öyrənirik burada keçmiş zaman forması olan perfect. Ondan sonra öyrənirik burada saatlar. Və başqa bir neçə şeylər. Məsələn, əmr forma. Onu keçən dəfə özüm izah elədim. Və bir də proporsionlara fikir veririk. Temporal proporsionlara. Belə. İndi başlayaq birinci mövzudan. Yəni düzeltme fiiller. Düzeltme fiiller, yani Verben mit Präfix, ibaret olur 3 hisseden. Birinci hissede olanlar, yani bizde necə fiiller quruluşuna göre 3 yere bölünürdü, sadə, düzeltme ve mürəkkəb. Biz sadə fiilleri indiyə qədər öyrəndik. İndi düzeltme fiillere baxırıq. Bir de axırda 2 tane misal mürəkkəb fiillere aiddir deyə bilərəm. Deməli, birinci hissəyə aiddir. Nicht trennbare, bunlar ayrı yazılır. Trennbare verben. İkinci hisseye aitti. Trennbare, o da nicht trennbare verben. Yani bu şekilçilerin emele getirdiği fiiller. Yani bu şekilçiler bazı fiillere koşulanda bu fiiller ayrılır. Bəzi feillərə qoşulanda isə bu feillər ayrılmır. Verben. Üçüncü yerdə isə dayanır. Trennbare verben. İndi bunların şəkilçilərini öyrənək. Deməli, bizə ən belə vacib olan
Tığın bağı ver bəndi ki, oradakı 8 dənə şəkilçini əzbər öyrənmək lazımdır. Həmin şəkilçilər belədir. B, G, sonra E-ya, F-ya, ondan sonra ENT, EMP, ondan sonra CER və MIS. İkinci tığın bağı ya da ki yani tığın var ayrılan ayrılmayan burada ni tığın var ayrılmayan demektir. Tığın var ayrılan, ni tığın var ayrılmayan ve tığın bağı verben ayrılan fiiller. Yani böyle tercüme olunur. Bunun şekilçileri 6 tanedir. Duş, ondan sonra über, sonra unter, wieder ve belə wieder ve səhv eləmirəmsə qurtardı. 1, 2, 3, 4, 5, 6. Belə. Sonra yerdə qalan bütün şəkilçilər hamısı ayrılandı. Buna misal olaraq deyə bilərəm. Məsələn, aus, auf, an, for vesaire. Yerdə qalan hamısı ayrılandı. Ən birinci əzbərləməliyik bunu. Yəni ayrılmayan şəkilçiləri fiillərə baxanda seçməliyik ki, a, bunlar ayrılmırlar. Sonra ikinci ayrılanlar bu 6 dənə şəkilçiyi və ayrılmayan olan. Üçüncünü isə əzbərləməyə elə ehtiyac yoxdur. Yəni bu şəkilçilərin xaricində olan bütün şəkilçilərin hamısını ayırırıq. Deməli, birincilərə aid misallar göstərək. Yəni, nicht-tığın bağıya aid. Və cümlədə necə işlənir onu deyək. Deməli, ayrılmayan fiillərdə əmələ gətirdiyi sözlərə misal olaraq deyirəm ki, bekommen, bezahlen, erhalten və s. Bunlar cümlədə quranda eyni sayda fiilləri qurduğumuz kimi elə bil bu en məsdər şəkilçisi atılır və yerinə şəxslərə uyğun olaraq məsələn birinci şəxsdə deyirəm ki ich bekomme, du bekommst, er, sie, es bekommt. Yəni bu şəkildə. Bekommen və erhalten sözü sinonimdir. Əldə eləmək deməkdir. Almaq, əldə eləmək. Məsələn, deyirəm ki, ich bekomme einen Brief. Mən bir məktub alıram. Və yaxud da deyirəm ki, du bezahlst die Rechnung. Sən hesabı ödəyirsən. Yəni bu nicht-tığınbağı verbinlər, həmin bu şəkilçilər və digər yəni burada 2 dənəsini yazmışam. Digər 6 dənə şəkilçinin əmələ gətirdiyi fiillər cümlədə sadə fiilləri işlətdiyimiz kimi işlənir. İndi cümlə quruluşunda mən tığın bağı verbenləri izah eləmək istəyirəm. Yəni ayrılanları. Tığın bağı verben. Ondan sonra həm ayrılan, həm də ayrılmayana keçərik. Deməli, tığın bağı verbenlərdə dedim ki, yerdə qalan bütün o şəkilçilər hamısı ayrılan feilləri əmələ gətirir. Məsələn, deyirəm ki, ich stehe auf, mən ayağa dururam və yaxud da deyirəm ich stehe. Hə, belə deyim də, bu fiil aufstehen fiilidir.
Auf stehen fiili, yani belə ayrılır. Biz cümlədə işlədəndə həmin bu fiilin kökünü götürür, yazırıq ikinci yerdə və cümlədə hansı şəxsisə ona görə dəyişirik. Amma bu auf, yəni şəkilçisini cümlənin ən sonuna yazırıq. Məsələn, deyirəm ki, Fernsehen televizora baxmaq deməkdir. Lüğətlərdə də bunların həmişə belə ayrıldığını qeyd eləyirlər. Mən özüm lüğətdə yazanda həmişə belə bir xətt qoyurdum. Yəni ağlımda olsun ki, bunlar ayrılanda. O, bu ən çox nə vaxt lazımdır? Çünki o dediyim 6 dənə şəkilçi var idi. Durch, wieder və yaxud da wieder, über, unter. Bunlar lazım olur həqiqətən. Hansı sözdə ayrılan, hansı sözdə ayrılan olmadığını bilməkdən ötürü. Həmişə mən ortasına lüğətlərdə belə bir xətt qoyurdum. İstəyirsinizsə siz də o üsuldan istifadə eləyə bilərsiniz. Fernsehen televizora baxmaq deməkdir. Bir dənə misal deyim. Tutaq ki, ich sehe jeden Tag 3 Stunden fern. Belə. Mən hər gün, bu yedin hər, tak gün, 3 saat televizora baxıram. Yəni, bu şəkilçi gəldi dayandı cümlədə ən axırda. Amma sözün kökü şəxsə görə dəyişdi və bir elə əsas feil kimi, sadə feil kimi pozisiyası 2 oldu. Yəni bu şəkildə dəyişir. Bunlar oldu tığın bağı verbenlər. Həmişə kök qalır ikinci yerdə və bu şəkilçi dayanır ən axırda. Yəni siz alman dilində artıq sözlərə eşidəndə, cümlələri quranda siz onlara axıra qədər qulaq asmalısınız ki, görəsiniz o nə deyir axırda. Çünki o qədər yəni oxşar şəkilçilərdən məsələn an ein şaltım var, bir də aus şaltım var. Ayrılan feildir. Yəni siz axırına qulaq asmalısınız ki, onun yandırmaq mı, söndürmək mi olduğunu biləsiniz. İndi qayıdırıq ikinci quruluşa. Yəni ayrılan və ayrılmayan fiillər. Bunlar eyni, yəni bu tığınbağı hissəsi yazdığım tığınbağılar kimi cümlədə işlənir. Nicht tığınbağı hissə isə ayrılmayanlar kimi cümlədə işlənir. Məsələn, deyirəm ki, wiederkommen. Wiederkommen tekrar gelmek demektir. Deyirəm ki, ich komme wieder. Yani ben tekrar gelirim. Biri de var ki, bu əmələ gətirir. Yani burada ayrılandı. Biri de var ki, deyirəm ki, wiederholen. Bu tekrar eləmək demektir. Ayrılmır. Eyni şəkilçi olduğuna baxmayaraq bu sözde ayrılmır. Deyirəm ki, ich wiederhole, tutaq ki, deyirəm ki, die Worte sözləri təkrar eləyirəm. Belə. Burada ayrılan kimi cümlədə işlətdi. Şəkilçi gəldi, ən sonunda dayandı. Amma burada ayrılmadığına görə ayrılmayanlar kimi cümlədə işlətdik və gəldi, hamısı bir yerdə, cümlədə ikinci yerdə dayandı. Bu bizim oldu. Deməli, fiillərin quruluşuna görə düzəltmə fiillər, hansı ki onlar 3 yoldan düzəldi. 1. Ayrılmayanlar, 2. Ayrılan və ayrılmayanlar, 3 isə ayrılanlar. Ayrılmayanları cümlədə işlədəndə belə bütün şəkildə işlədirik. Ayrılanları cümlədə işlədəndə isə həmişə şəkilçi nə deyirsiniz belə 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 yazın. Ən axırda həmin şəkilçi dayanır. Bu şəkildə dəyişir. Bunların belə elə bir çox şey yoxdur. Tipsi yoxdur ki, bu şəkilçi bu sözə qoşulanda hansı mənanı verir. Bir dənə misə deyə bilərəm. Mis çox vaxt nəyisə, yəni əksinə, tərsinə olduğunu bildirir. Yəni mənfi mənanı bildirir. Ondan sonra vida təkrar olunan şeyləri deməkdir. İndi bilmirəm, yəni tam olaraq necə deyim.
Bir de eləcə bu vida var. Bu da sözlərin çoxunda həmişə, məsəl üçün, vida şübhəyəxən kiməsə etiraz eləmək. Yəni bu mənada belə deməkdir. Bu da bir qarşı bildirir. Bilmirəm nə cür, yəni izah eləyim. Əksini bildirir. O mənada deyirəm. Yerdə qalanların hamısı hər sözdə istənilən mənanı verə bilərlər. Yəni bəzən olur sözün mənası dəyişir, bəzən olur sözün mənası dəyişmir. Mütləq şəkildə bunların hamısını öyrənmək lazımdır. Konkret bir qayda qanunu yoxdur bunun. Yəni sözlərin hamısını öyrənmək lazımdır. İndən sonra sözlər gəlir artıq qabağımıza çıxır bu şəkildə. Nə bilim, ola bilər ki, fangen sözü olsun, anfangen, schalten, ausschalten, nə bilim, einschalten. Yəni bir sözün qabağına o qədər şəkilçələri artırırlar müxtəlif-müxtəlif. Adam belə həqiqətən dəhşətə düşür ki, bunların hamısı bir-birinə oxşayır ki, bu nə deməkdir? Belə. Ona görə də bu məsələlərdə biraz diqqətli olun. İndi öyrənirik modal verben müssen und sollen. Müssen und sollen. Hər ikisi Azərbaycan dilinə tərcümə olunur, malı məli kimi. Azərbaycan dilində bu ikisinin heç bir fərqi yoxdur tərcümədə. Deməli, şəxsə görə dəyişsək, deyirəm ki, ich, du, er, sie, es və manda bura ilə dəyişir demişdim. Sonra wir, ihr, sie və büsi. Dəyişəndə bunları şəxsə görə olur. Ich muss, modal fiillərdə demişdim ki, birinci ilə üçüncü şəxsin təki bir-birinə bərabər olur. Yəni muss, du musst. Ondan sonra wir müssen, ihr müsst, sie müssen. Ve gelirik zollene olur. Ich soll, sonra yine üçüncü şəxsdə soll, sollst, sollen, sonra sollt ve sollen. Şəxsə görə bu cür dəyişir. İndi hər iki fiilin harda işləndiyini sizə deyim. Deməli, müssənin işlənmə yeri, bura bir dənə not vendik, qayıt yazın. Yəni, sizin üçün vacib olan şeylər, sizin şəxsi öz, yəni, düşüncənizdə. Məsələn, deyirəm, mən çox oxumalıyam. Yəni, bunu özünüzə deyirsiniz, həmin bunu müssəndən deməlisiniz. Yəni, ich muss fiillərinin. Sollen de ise iki şey olabilir. Bir auftrag, yani emir. Bu o demektir ki, tutaq ki, sizin şefiniz size emir eləyir və yaxud da kimsə sizə emir kimi versə, yani xaricdən bir təzyiq olsa ki, siz bunu eləməlisiniz. Həmin oradakı eləmək, yəni başqası tərəfindən, başqasının sözündən sizin eləməyiniz həmin o zollendir. Məsələn deyirəm ki, this sekreterin soll den termin absagen. Sekreter termini, yəni görüş vaxtını abzagen imtina eləmək, ləğv eləmək deməkdir. Ləğv eləməli, bax bu malı məli olan zoldur. Deməli, yəni qadın sekreterdən gedir söhbət, termini, görüş vaxtını ləğv etməlidir. Yəni buradakı zol artıq əmr formasında olan zoldur. Zolun
ikinci mənası var. Yəni ikinci mənası deyəndə ikinci işlənmə yeri var ki, əgər biz kiminsə arzusunu soruşsaq, desəm ki, məsəl üçün mən səni vağzaldan götürməliyəm, yəni qarşılamalıyam səni və yaxud da mən sənin üçün də tiket almalıyam. Bax oradakı elə bil burada hələ ki A1-də belə yazılıb ki, was möchte die andere Person? Yəni möchte die andere Person. Yəni o biri insanlar, şəxslər, personlar nə istəyirlər? Ona da misal olaraq elə bil başqasının arzusu nəzərdə tutulur. Amma zolu özünüzə qoyursunuz. Deyirəm ki, soll ich, məsələn, ticket kaufen? Deyirəm, ticket bilet, kaufen almaq. Deyirəm, mən bilet almalıyam. Bunu kimdənsə soruşursunuzsa, həmin özünüzə qoyursunuz zolu. Notwendigkeit-dakı müssen-dən onun heç bir əlaqəsi yoxdur. Burada özümüz özümüzə danışırdıq müssen-dəki. Mən belə eləməliyəm, mən bunu oxumalıyam, mən sabah tez durmalıyam. Yəni, özünüzə deyirsinizsə, onda müssen-dir. Əgər siz başqasının arzusunu soruşursunuzsa, onda şəxsə, yəni özünüzə qoyursunuz zolu. Yəni, başqasının arzusunu soruşa da bilərsiniz başqa şəxsdən. Məsəl üçün, deyirəm, zol e ticket kaufen. Yenə kimdənsə soruşursunuzsa, yenə də zollan işlədirsiniz. Yəni, o, burada yazım, o ticket almalıdır. Kiminənsə soruşursa, orada yenə zolu qoyuruq. Bu da zollenlə müssenin fərqi və işlənmə yerləri. Biz keçmiş zamanı, yəni 4-cü kapiteldə sein və haben fiilinin präteritumunu keçdik. İndi keçirik, onda demişdik ki, Vergangenheit bölünürdü 3 yerə. Birincisine demişdik ki, perfekt. İkincisine demişdik, präteritum. Üçüncüsüne demiştik ki plusquamperfekt. Demiştik ki bu ikisi Azerbaycan dilinde şuydu keçmiş zamanda. Yani dıdı dülü. Geldi, getdi, geldim, getdim bunlar. Plusquamperfektler ise mışdılarıydı. Yani nəqli keçmiş zaman. Bu şəkildə dəyişirdi. Biz präteritumdan zaynla habeni keçdik. İndi perfekt zaman forması necə işlənir onu deyim. Präteritum demişdi ki, yazının dilidir. Yəni qəzetlər, jurnallar, romanlar, kitablar hamısı, araşdırmalar, harda nə gördüsə onu orada fiilləri präteritumdan yazırlar. Amma perfekt isə danışıq dilidir. Yəni mənaca heç birinin fərqi yoxdur. Sadəcə danışanda perfekt istifadə edirlər keçmiş zamanda fiillərin və yazıda isə keçmiş zamanda fiillərin präteritumunu istifadə eləyirlər. Perfekt özü necə düzəlir? Deməli, perfekt düzəlir. Fiillərin particip zweinla, yəni bunların üstünə haben və ya sein fiilini düzəltməkdən, yəni gəlməklə. İndi əsas öyrənək fiillərin particip zweini necə düzəlir? Ondan sonra isə onların hası habendən, hası zaindən işlənir, onu öyrənək. Deməli, particip zwei, deməli, burada fiillər bir neçə qrupaya ayrılır. İndi bunun birincisini deyək. Hansı ki bu fiillərə qaydalı və yaxud da zəif fiillər deyirlər. Yəni, regelmäßige. O da schwache Verben. Bütün bunlarda eləmi sözün əvvəlinə gəlir ge şəkilçisi və sözün sonunda həmin o infinitiv şəkilçisi enin, yəni məsdər şəkilçisi enin yerinə isə gəlir bir dənə t. Belə.
İndi bunu cümlədə, daha doğrusu misal göstərək. Tutaq ki, deyirəm spielen. Oynamaq deməkdir. Bu necə olur? Deməli, yazırıq. Elə bil. G. Ondan sonra gəlir. Bu sözün kökü spieldir də. En buradaki mester şəkilçisidir, yəni infinitiv. Çalışın ki, bunların mester, nə bilim, zəif, qüvvətli, qaydalı bu fellərin hamısını Almanca adını öyrənin. Yəni bütün bu perfekt nədir? Məsələn, beşdim taktikel nədir? Çünki mən tərcümədə bəzən çaşıram. Ona görə istəyirəm ki, daha hamısını Almanca işlədim. Həm bu sizin özünüzə də xeyirdir. Çünki çalışmaların şərtində elə yazılır. Yazırıq. Spiel. Ve sonuna bir tane t gelir. Oldu. Gespielt. Başka bir misal göstereyim. Tutaq ki deyirəm kochen. Pişirmek demektir. Yine sözün evveline gelir g. Sonra gelir koch. Bu enin yerine ise gelir bir tane t. Yani oldu. Gekocht. Sonra İkinci növ fiiller var ki, həmin fiiller hansı ki demişdik ki, o da bu qrupa aiddir, yəni bunun içindədir. Belə yazım da, birin elə bil ikisi. Hansı ki biz demişdik, bəzi fiillerin sonu t-d ilə qurtarır və ona demişdik ki, harda saitlə şəkilçəli əlavə eləsək, şəxsə görə dəyişəndə, məsələn, ikinci şəxsin təkində, üçüncü şəxsin təkində və ikinci şəxsin cəmində. Yəni, harda samitlə gələn şəkilçi əlavə eləsək, onda bir dənə e əlavə olunurdu, həmin qayda burada aiddir. Misal olaraq, deyə bilərik, arbeiten işləmək deməkdir. Yəni, burada artıq belə olur. G Arbeit burada E ve T yani bitiştirici sait əlavə elədik. Məsəl üçün reden danışmaq deməkdir. Reden sonu D ilə qurtardı. Düzəldən də belə düzəldirik. G sonra sözün kökü çünki bu məsdər şəkilçisidir. Oldu gəredit. Belə. Şəxsə görə belə deyil. Daha doğrusu partisip sıvayı bu cür düzəldi. Burada sadəcə t əlavə eləmişdik, amma sözün sonu t-d ilə qurtaran fellərdə onda bir dənə də e bitişdirici saiti yəni e bitişdirici saiti əlavə elədik. İndi ikinci qrup fellərə baxaq. Bu fellərin adlarına deyirlər ki, starke verben və yaxud da unregelmäßige verben. Yəni qaydasız. Und deyəndə, yəni burada o da nəzərdə tuturam. O da belə. Bu fiillər necə düzəlir? Bu fiillər tamamilə kökündən dəyişir. Yəni, hansı ki bunların qabağına G gətiririk. Yəni, burada G şəkilçisi olur. Və sonunda isə N-lə qurtarır. Bunlara misal olaraq, məsələn, lesen olur. Gläsen. Bu şəkildə. Məsələn, gehen olur gegangen. Və yaxud da deyirəm bitten olur gebeten. Və yaxud da fahren olur gefahren. Bu şəkildə. Əvvəlinə G, ortası tamam dəyişir. Sonra isə N şəkilçisi əlavə eləyirik. Bu cür düzəlir. Yəni, onu da gəlməsi o da ştakı verbən. İndi keçək üçüncü növ feillərimizə, yəni üçüncü qruplaşmaya. Üçüncü feillərə quruluşunda, yəni bu qrupa, ay, bunlara deyirlər qarışıq feillər.
Belə. Qarışıq fellərdə deməli. Əvvəlinə G gəlir. Sözün ortası, yəni dəyişir və axırına T əlavə olunur. Məsələn, belə olur. Denken düşünmək deməkdir. Olur. Gedacht. Yəni tamam dəyişdi. Ondan sonra können olur. Gekannt. Ondan sonra olabilir bringen olur gebracht. Bu şəkildə dəyişir. Bunların hamısı qaydasız fellərin içində olanlardır, yəni. İndi hansı fellər g-siz alınır, yəni partisip 2 forması buna aiddir. Ayrılmayan şəkilçili fellər. Yəni Nichtrennbare. Nichtrennbare verbenlər. Bunlara misal götürək. Tutaq ki, erklären olur erklärt. Və yaxud da deyirəm ki, bekommen. Bu olduğu kimi qalır. Bekommen. Və yaxud da deyirəm ki, entkommen. Bu da olduğu kimi qalır. Bu kimi şeyləri misal göstərmək olar. İndi bu qrupa aid olan ikinciləri misal göstərim. Yəni orada G yoxdur. O nə G-li? Birinciyi dedim, indi ikinci qrupu deyirəm. Bunlara aiddir fiillərin sonu iğənlə qurtaranda. Məsələn, studieren studieren olur. Studiert. Informieren olur. Informiert. Ondan sonra telefonieren, telefoniert, reparieren, repariert vesaire. Və bunlar deməli oldu ikinci qrupu. Üçüncü qrupda isə aiddir. Onları burada yazdım. Həmin qrupa bayaq yazdığımız fellər var idi. Şəkilçilər. Hansı ki deyirdik durch, wieder. Yəni bunlar kimi şəkilçilər. Nichtrennbare verbini əmələ gətirəndə. Yəni nichtrennbare verbin əmələ gətirəndə onda onların qarşısında G yazmırıq. Məsəl üçün umarmen qucaqlamaq deməkdir. Olur umarmt. Ondan sonra məsəl üçün durchdenken olur durch gedacht. Vesaire. Bunları misal göstərmək olar. Deməli bu Partizip 2-nin qurulmasıydı. Hansı ki, nə, necə quruldu. Buna aid, yəni bu fiillərin, sizin qarşınıza çıxan hər fiilin necə tapa bilərsiniz? Partizip 2-ni və yaxud da əmr formasını və s. şəxsə görə dəyişməyini. Bunların hamısını yuxarıdakı videodan izləyə bilərsiniz. Orada proqramlar adında video yükləmişdim. Həmin o videoda siz baxa bilərsiniz ki, hansı yəni proqramlar sizə bütün fiillərin bütün quruluşlarını verə bilir. Fiillərin partisip 2 formasını öyrəndiyimizə görə, indi perfekt zaman formasını necə düzəldirik onu öyrənək. Demişdik ki, bu bərabərdir. Partisip 2, onun da üstünə gəlirdik. Haben ya da sein. Bu mövzu həqiqətən çətin mövzudur. Yəni, çoxlu sözlər var öyrənməli. Üstünə bir də ayrılan-ayrılmayan fiillərdə də həmin yəni şəkilçilər sözün mənasını çox dəyişir. Ona görə 5-ci kapitel çox çətindir. Çox-çox diqqətli olun. Üstündən keçməyin. Bütün nə söz varsa hamısını əzbərləyin. Yəni, öyrənin. Deməli, necə düzəlir? İndi bəzi fiillər habenlə düzəlir. Bəzi fiillər isə zainlə düzəlir. Onlara ait misal deyək. Məsələn,
Bütün akuzatif tələb eləyən fiillər, bunların hamısı düzəlir haben fiilindən. Məsələn, deyirəm ki, ich habe einen Brief geschrieben. Schreiben fiili de yazmaq. İndi deyirəm, mən bir məktub yazdım. Akuzativ obyekt tələb eləməlidir. Bəziləri var ki, ohne akuzativ obyekt, amma bizdə Ort und Zustand Änderung göstərmir. Yəni, yer dəyişmə göstərmir bizim özümüz üçün. Buna misal olaraq, məsəl üçün deyirəm, Ich habe aufgeräumt. Bu, yığışdırmaq, səliqəyə salmaq mənasındadır. Yığışdırmaq, məsəl üçün otağı zadı təmizləyirik, yığışdırırıq. Təmizləmək putsan da, amma yığışdırmaq olar aufräumendir. Ondan sonra bütün refleksiv verbenlər, bunu hələ keçməmişik, akidədir bu. Onlar da haben tələb eləyirlər, yəni zihli bütün fiillər. Bunlar haben tələb eləyirlər. Ancaq bütün akuzativ obyekt akuzativ fiillərin haben tələb eləməsinə baxmayaraq burada bir dənə istisna var. O istisna bleibendir. Bütün burada iğənli fiillər hamısı akuzativ tələb eləyir. Burada passiven istisnadır. Zain tələb eləyir. Əgər siz A nöqtəsindən B nöqtəsinə yerinizi dəyişdinizsə, burada hansı fiillər var? Gehen, fahren, ankommen, abfahren və s. Bütün bunların hamısını zainlə düzəldirsiniz. Məsələn, deyirəm ki, ich bin gekommen, mən gəldim. Belə düzəldirsiniz. Ondan sonra bütün hal vəziyyətin dəyişdiyini bildirən fiillər, məsələn, oyaq idim, yuxuya getdim. Buna aiddir, məsələn, einschlafen. Eləcə schlafen, yatmaq, akuzativdir və habendir. Einschlafen isə yuxuya getmək deməkdir. Və bu artıq ich bin eingeschlafen. Yəni, bu şəkildə cümləni qurursunuz. Mən yuxuya getdim. Ondan sonra işlənir başqa hansı feillər. Ola bilər ki, qabağınıza çıxa bilər. Elə zain feilinin özü zainla dəyişir. Ondan sonra burada ola bilər. Bu tərəfdən yazıram. Werden feili. Ondan sonra ola bilər geschehen. Bu feilləri harda gördünüzsə, onların hamısı zainla dəyişir. Burada məsələn yuxuya getmək, sonra donmaq, ölmək, yatmışdınız, oyandınız. Bu, yəni aufwachen, və yaxud da inkişaf eləmək, bunların hamısı zain feilindən düzəlir. Deməli, ümumiyyətlə, fiillərin çox bir hissəsi habendən düzəlir, amma bunlar lüğətdə necə yazılırlar? Lüğətdə sizə qaydasız olan fiilləri yazırlar və həmişə üçüncü şəxsin təkində yazırlar. Yəni, üçüncü şəxs zingulağda yazırlar sizə fiilləri və əgər o fiildə fiil habendən düzəlirsə, lüğətdə, məsəl üçün, ən azından mən pons işlədirəm, ponsda, yəni o qeyd olunmur, habendən desə qeyd olunmur, zainlən desə yanına zain fiili yazılır. Məsələn, belə yazılır da, tutaq ki, məsələn, yazır kommen, sonra yazır kommt, yəni infinitiv, məsdər, ondan sonra gəlir burada präsens, indiki zaman, və sizə götürür, belə yazır, məsələn, is gekommen. Bu şəkildə. Lüğətlərdə hələ ki, feillərə belə görəsik. Is dedisə, zainla dəyişir, habeni
lüğətlərdə, yəni indi bizim kitabda yazılıb daha abəndən olduğu və ancaq qaydasız fellər yazırlar. Amma ümumiyyətlə gördünüz ki, fellin qarşısında yoxdur heç nə. Yəni zain yazılmayıb. Onda bilin ki, o fell abəndən dəyişir. Yox, əgər yazılıbsa da, yəni belə yazılır və yadınızda saxlayın. Həmişə lüğətlərdə üçüncü şəxsin təkində qoyulur. Bu da perfect keçmiş zaman forması. İndi saatları keçirik. Saatlar die Zeit angaben. Ümumiyyətlə saat neçədir sualı alman dilində belədir. Wie spät ist es? Bu cür. Və bunun bir neçə variantı var. İndi həmin variantları deyək. Deməli, bir dənə formel, yəni olaraq oxunma şəkli belədir. Eyni o ingilis dilində olan kimi də. Məsələn, deyirəm ki, wie spät ist es? Cavab verirəm. Es ist ya deyirəm eins Uhr ya deyirəm es ist dreizehn Uhr. Bu şəkildə dəyişir. Yəni, 13, 15, 16, biz bunu artıq 4-cü kapiteldən öyrənməliydik, yəni. Çünki orada saatların qabağında işlətdiyini göstərmişdik. İndi saat işləmiş olanda, məsələn, deyirəm ki, saat tutaq ki, 16, 15-di, tutaq. Deyirəm ki, es ist 15 dəqiqənin adı ümumiyyətlə Fichtel-dir. Es ist Fichtel, yəni 4-də 1, nach 4. Bu, danışıqda olan saatdir də. Deyirəm ki, 4-dən nach keçmək deməkdir. 4-dən 15 dəqiqə keçibdir. Və yaxud da bunu bu cür oxuya bilərsiniz. 16-15 şəklində, yəni Azərbaycan dilində necə 16-15 deyirik. Burada da o şəkildə, yəni 16-15 bu şəkildə də oxuya bilərsiniz. Və yaxud da burada 16 olsun, tutaq ki 05. Onda deyirik es ist 5 Minuten nach 4. Yəni 5-dən, ayzo 4-dən 5 dəqiqə keçibdir. Bu mənadadır. Yarısı halb deməkdir. Məsələn, deyirəm ki, saat 14:30-dur. Onda deyirəm ki, es ist halb drei. Və yaxud da deyirəm ki, es ist, indi formel necə olur? Yəni, bunun üstündə deyim. 14 Uhr 30. Bu şəkildə deyirsiniz. Yəni, qoy yazım lab. 14 Uhr 30. Bu şəkildə oxuyursunuz. Sonra qalmaq. Qalmaq fog deməkdir ümumiyyətlə. Tutaq ki, yazıram ki, saat 17:45. Deyirəm ki, es ist 45. Yəni, orada yenə şeylə deyirik də, Fichtel-lə deyirik, orada 15 dəqiqə qalıb. Es ist Fichtel fog. Artıq burada saat 5-i deyil də, daha doğrusu saat 6-ın deyil də. Ayzo. Məsələn, burada deyirəm ki, Azərbaycan dilində hamısına deyirik ki, 5-ə işləyib, 5-ə qalıb, belə. Amma 5-ə işləyib deyəndə alman dilində gördünüz ki, 4-dən keçib şəklində deyirik. Amma burada eyni Azərbaycan dilində olan kimi deyirəm ki, es ist Viertel vor 5. Burada 5 deyirəm, 6. Saat 6-ya qalıb da 15 dəqiqə. Deməli, 6-ya 15 dəqiqə qalıb. 6-dan, yəni 15 dəqiqə hələ irəlidədir əqrəb. Bu şəkildə dəyişir. Burada olsun ki, 17, məsəl üçün 50.
Və yaxud da gəlin yazaq 17 olmasın. 14.50 yazaq. Onda deyirəm ki, S is, bunun üçün yazıram. S is 10 minuten for 3. Yəni, saat 3-ə 10 dəqiqə qalıb. Eyni Azərbaycan dilində kimi. Amma işləmişə Azərbaycan dilindən bir azca fərqli deyirik. Bir də var Alman dilində. Wenige Minuten. Bu 5 dəqiqədən az olan vaxtlara deyilir. Yəni 3 dəqiqə, 2 dəqiqə və s. Tutaq ki, bura yazıram 18, 50, məsəl üçün 7. Ya bunu oxuyuruq 18 Uhr 57 ya da oxuyuruq ki Es ist wenige Minuten vor 7. Yəni qatarlarda falan da 5 dəqiqə olanda 5 dəqiqə yazırlar. Wenige Minute deyəndə, yəni 5 dəqiqədən az bir vaxtı nəzərdə tuturlar. Bir də Alman dilində belə bir şey var. Tutaq ki, olsun ki 16, tutaq ki 20. Buna belə də deyə bilərlər. Es ist. Bunu ofisiell olaraq belə oxuyuruq. 16 Uhr 20 və yaxud da es ist. İndi belə deyirlər. 10 Minuten vor halb 5. Yəni 5-in yarısına 10 dəqiqə qalıb. Burada tutaq ki, olsun ki 16:40. Onda deyir ki, es ist 10 Minuten nach halb 5. Yəni 10 dəqiqə keçib və 10 dəqiqə qalıb. Bu şəkildə də işlədə bilərlər. Yəni hardasa ola bilər ki, qarşınıza çıxsın. Amma hər yerdə danışanda, saatı elan eləyəndə həmişə belə ofisiell forma ilə, yəni ümumi forma ilə deyirlər. Məsəl üçün 18 Uhr 57 və yaxud da 16 Uhr 20. Bu şəkildə deyirlər, amma yerdə qalan saatlarda bilməyinizdə heç bir ziyan yoxdur. Bu da oldu saatlar. Deməli, indi baxırıq. Kapitel 5-ə ümumi bir dənə baxış. Görək yaddan nə çıxıb, nələr qalıb, onlara da baxaq. Deməli, kapitel 5 belə başlayır. Alltag. Yəni, ümumi bir gün, həmin bütün günün gedişatı, bu şeyləri öyrənirik burada. Bütün bir gün. Kommunikasiyonda var. Tagesablauf beschreiben, yəni günün gedişatını izah eləmək. Daha doğrusu təsvir eləmək. Arbeitstätigkeiten und Computerfunktionen benennen. İşdə olan o vəzifələri, belə deyim, bir də kompüter funksiyalarını adlandırmaq. Über vergangenes berichten, keçmiş zaman haqqında məlumat vermək. Termine vereinbaren und absagen, termin almaq, yəni görüş vaxtı təyin eləmək və yaxud da ləğv eləmək, imtina eləmək. Ondan sonra Wochenstruktur, yəni Tagesablauf, günün gedişatı, Tätigkeiten am Arbeitsplatz, Platz, yəni iş yerində olan o tätigkeit, məşğuliyyətlər, Arbeit am Computer, Computerdə iş, Termin Vereinbarung, yəni görüş vaxtı təyin eləmə, Zeitangaben, Datum und Uhrzeit, zaman və burada saatlar, Anrede und Grüße in Briefen, hə bu yadımdan çıxıb deməmişəm, Anrede, müraciət eləmə və sağollaşma məktublarda, onu da izah eləyərəm axırda, yəni ora gələndə. Tutaq ki, A1-də der was macht Martin? Der ki, 8 Uhr steht Martin auf. Yəni, aufstehen, oyanmaq mənası da var, ayaq üstə durmaq mənası da var. Burada yuxudan oyanmaqdır. Aufwachen, gözünü açmaq belə. Ondan sonra 8:30 və yaxud da 8:30 frühstückt er. Yəni, səhər yeməyi yeyir. 9 Uhr fährt Martin mit dem Auto zur Arbeit. Saat 9-da maşınla işə gedir və s.
bu şeyler. Buna özünüz oxursunuz, tərcümə edirsiniz. A2-də, yəni onları yerinə qoyursunuz. Ondan sonra A2-nin aşağısında fellərin ayrılıb-ayrılmayan hissələrinə aid misallar var. Onu öyrənirsiniz. Sonra A3-də deyir ki, fragen sie ihren Nachbarn, und berichten sie. Bu o deməkdir ki, qrupda olanda, yəni sizin yanınızda oturan adama Nachbarn deyirlər, yəni qonşun. Qonşuyla bir dənə, nə deyirlər buna, birlikdə olan bir şeydir bu. Çalışmadı. Yəni siz ondan soruşursunuz, o sizdən soruşur və axırda danışırsınız. Ondan sonra B-sində deyir, was machst du? Ya da was machen sie? Oft, manchmal, o da selten. Deməli, oft tez-tez deməkdir. Manchmal bəzən deməkdir. Selten isə nadir hallarda deməkdir. Ondan sonra o B hissəni mütləq şəkildə yazın. Özünüz A4 maksimum 2 dəfə qulaq asmaq lazımdır. Qulaq asmaq üçün də birinci oxumaq lazımdır. Oradakı şərti, sözü tam başa düşmək, açar sözləri tapmaq, ondan sonra isə o hörfəşdiyini eşitmək lazımdır. Yəni CD-dəki, diskdəki nə deyirlər onu? Yəni o lentə qulaq asmaq lazımdır. Sonra A5-i indi izah elədim. Wie spät ist es? Saatlar. Ondan sonra gəlir wann, nə vaxt? Buna qulaq asarsınız, çətindir. İki dəfədən çox çalışın ki, qulaq asmayın. Birinci üzündən oxuyun. Sonra A7-də wie lange dauert? Also, burada neyi nəzərinizdə tutmalısınız? Wie lange dauert eine Stunde? Eine Stunde dauert 60 Minuten. Ondan sonra de wie lange dauert? Yəni nə qədər davam eləyir deməkdir. Wie lange dauert eine halbe Stunde? Bir dənə burada yadınızda saxlamalısınız. 2-də 1 bu anderthalb deməkdir. Yəni 1 onda 5 buna anderthalb deyirik. 2 onda 5'e zwei einhalb bir dənə 0 onda 5 drei olanda drei einhalb vesaire bu şəkildə izah olunur. Yəni bu şəkildə deyirsiniz. 2'de 1 0 onda 5'in özü aynı halbedi. Bu label aynı halbe. Ondan sonra 1 onda 5'in xüsusi adı var. Anderthalb halbe ya da Anderthalb. 2 onda 5'ten sonra yerdə qalan 2, axırına bunu əlavə edirsiniz. 3, axırına bunu əlavə edirsiniz. Yəni, 2 ein halb, 3 ein halb vs. bu şəkildə. Sonra Dauer həmin bu səhifə 113-də A8-ə A7-yə baxıram. Orada səhifənin Dauer yazılıbdır sağ tərəfində. Yəni ungefähr və circa və ungefähr sözü təqribi deməkdir. Der es dauert ungefähr 3 Stunden. Təqribi 3 saat davam eləyir. Belə von bisi keçən dəfə demişdim. A8-də Zeitpunkt und Dauer. Bunları özünüz üçün baxarsınız. Saat neçədə başlayır, neçədə bitir. A9 Wer muss etwas tun? Ki, deyir ki, kim nə isə eləməlidir. Bunu da yazırsınız. Yəqin ki, fellərin sonu ona görə bunu tamamlayırsınız. Das müssen die Mitarbeiter tun. Ich vereinbaren. Ha, das ist wichtig und notwendig. Yani Martin muss heute 55 e-mail beantworten. Ich vesaire bu cümleler belə qurursunuz. Yəqin ki, müssen'e aiddir bu. Hamısını müssen'dən qurursunuz. A10'da hamısı zollendi. Zollenen ait qurursunuz. Ondan sonra A11'de der Termin Kalender von Paul Feuerstein. Kim burada termin kalender yani görüş cədvəli sizin özünüzün görüşləriniz olan bir kalendar nəzərdə tutulur. Deyir ki, Anfreitag neyniyir, nə bilim, Mittwoch neyniyir. Sonra bunları həmin oradakı şeyləri B hissədə yerinə qoyursunuz. Yəni yazırsınız ki, nə, harda, nə cür. Zoldu, mustu, yoxsa ümumiyyətlə nədir? B-dəki elə bil fiilləri yerinə qoyaraq yazırsınız. Çətin deyil. A12-də was musst du, müssen Sie morgen machen? Sabah nə etməlisiniz? Bunu mütləq şəkildə özünüz deyin. Yəni, zuerst yazılıb.
orada. Yani şey, bunun için ciddi A12'de to erst ilk olarak dan sonra ne bileyim ne sonra danach daha sonra ondan sonra da gelir zum Schluss yani sonda ahırda belə öyrənin bu sözləri indidən həqiqətən çox vacibdir. Ondan sonra A13 ardıcıllığı da belədir. Ondan sonra A13 gəlir özünüz yerinə qoymalısınız. Burada artıq gelir Einschalten, übersetzen, reservieren, kochen, buchen, schreiben. Bu oteldeki yerleri tapırsınız. A14'te özünüz istəyirsiniz burada fokun yüzünden istəyirsiniz kulağı alsın. Necə istəyirsiniz? Ama A15'te çalışın ki yani düzgün cevap vermeye çalışasınız. Çünkü bu cür tapşırıqlar, rektifalişler çok çok vacibdir. Yani bu demek olar bütün imtihan strukturlarında var. Ondan sonra A16'da vasis pasiyertinə baş verdi. Artık bunları size elə bir feiller verip keçmiş zamanda siz onları indiki zamanın daha doğrusu master formada, infinitive formada yazırsınız. Ondan sonra gelir die Vergangenheitsform der Verben. Bunu keçdik bayağı necə düzəlir. Ondan sonra 17'de was hat machen gemacht? Bayaqlar demişdik ki, saat məsələn 8-də yuxudan oyanır. İndi deyirik 8-də oyandı. Saat 8:30-da yedi. Yəni bu şəkildə olan cümlələrdir. Bunun mütləq özünüz uyğun variantını yazmalısınız. A, bu çalışmanın B-si və C-si də eyni bunun kimi şeydir. Özünüz tapmalısınız. Ondan sonra 18'de bir brichtenzi. Bu mən dediğimde. Was haben Sie gestern alles gemacht? Vacib deyil ki, dünən siz o işi görəsiniz və onu deyəsiniz. Yəni çalışın ki, burada ağlınıza gələn nə oldu? Lap bir il qabaq nə işi görmüşsünüzsə onu deyin. Yəni daha maksimum söz istifadə eləməyə çalışın. A19'da deməli da burada deyir ki, Hat Sabine das Essen schon siz özünüz qurursunuz. Gekocht ve cevap verirsiniz. Ya, o da nein. Ondan sonra A20'de Ochnen Sie zu, Gaydiye salın. Bu sözlerin tercümesini tapırsınız. Aha. Şimdi A21'de Einschalten, kompüteri yandırmak demektir. Speicherin, Sakrant eləmək, yəni yaddaşa salmaq deməkdir. Ondan sonra bir de burada olmalıdır bəzi sözler. Ausschneiden. Onları bilmirəm nədir adı. Heç, Ausschneiden məsəl üçün nəsə bir yazı olur tekstdə. Telefonunuzun özünüz elə şeydə də baxa bilərsiniz. Tutaq ki, kiməsə mesaj yazın WhatsApp-dan. Oradaki Alman dilinə elə bil deyişin. Ausschneiden odur kəsir, amma eyni zamanda yaddaşda saxlayır. Sonra siz onu, oradakı söz var. Einfügen. A21'den gelir söhbət. Einfügen eləyirsiniz. Yani əlavə eləyirsiniz. Elə bir paste eləyirsiniz. Kopyerin kopya eləmək deməkdir elə. Ausschneiden də həm kopya eləyir, həm də kəsir həmin tekstin hissəsini. Einfügen eləyəndə əlavə eləyirsiniz. Heç bunu harasa söz əlavə eləmək deyəndə də deyə bilərsiniz. Ich möchte nə bilim etwas einfügen bir şeylər əlavə eləmək istəyirəm deyə də. Senden yollamaq deməkdir. Ondan sonra erhalten elde eləmək deməkdir. Anschließen, qoşmaq deməkdir. Başqa burada nə var? Du kannst, du kannst çap eləmək, löschen, silmək. Belə. Ondan sonra A22'ye qulaq asırsınız. B hissədə vokt aksenti tapırsınız. A23'te deyir ki, was heute noch schief gegangen ist? Deyir, bugün daha nə tersine gitti. Yani planlayırsınız o şey deri terslik bugün üstümdədir. Bax oradaki o terslik deməkdir. Şifkəngin. Şifkəyin yani. Onları qurursunuz. Sonra A24'te yüzünden oxuyun birinci. Sonra çalışmanı eləyin. Bütün variantlar arasında fərqi tapın. Məsəl üçün deyir ki, Hey, Kuni hat fünf Drucker gekauft, alle Drucker sind kaputt. İkinci de deyir ki, Hey, Kuni hat drei Drucker gekauft, alle Drucker sind kaputt. Sonra deyir ki, Hey, Kuni hat fünf Drucker gekauft,
Drei Drucke sind kaputt. Birincide deyir ki, 5 tanesini satın alıb, hamısı xarabdır. Yəni burada 5-dir, açar sözü və hamısının xarab olmağıdır. Sonra ikincide 3 tanesini alıb deyir, yenə hamısı xarabdır. Dördüncüdə, daha doğrusu səhih hissədə deyir ki, 5 tanesini alıb və bunlardan 3-ü xarabdır. Yəni sizin açar sözləriniz burada ancaq rəqəmlərdir. Ondan sonra A25'de həmin onun səhv eləmirəmsə danışığıdır. Bunu yəni A25'i baxmamış, üstünü örtün, A24'ü eləyin qulaq asaraq. B'si də ona uyğundur. A26. Deməli, burada sıra sayıları da verilib. Taqi unutmanatı. Bir dənə də onu izah eləyim sizə. Deməli, sayıların sonuna 20'ye qədər 19'da daxil T əlavə edirsiniz. 20'dən sonrasında isə T əlavə edirsiniz sıra sayı düzəltmək üçün. Deməli, burada yalnız istisnalar var. Məsəl üçün, D X-də, yəni X-də kökündən dəyişir. Çıvayın axırına bir dənə artırırsınız normalde. Dğay olur dğitdə. Bir de zibun olur zipte istisna. Sonra ise gelir siteler. Tutaq ki, aynund dğaysikste, aynund cvansikste, dğayund cvansikste. Hamısının axırına belə site əlavə olunur. Bu, cuci, cucu Azərbaycan dilində olanlardır. Bütün ayların artikeli D-adır. Ayları da əzbərləyirsiniz. Azərbaycan dilinə çox yaxındır. Deməli, şıqay faizi. Deməli, əgər sizdən soruşsalar, bugün ayın neçəsidir? Deyirəm ki, heute ist, bugün ayın 23-ü. Deməli, 23-ün necə deyirik? Deyirik, deyə, dğay, und, Cvan, Cixte, elə may. Sonra da Cvay, Thousand, Cvay, Thousand, Cvancik. Eğer sizde burada Zayn fiili oldusa, yani belə. Bu ist. Onda bura D-yə əlavə elədisə, bu sayın axırı E hərfindən qurtarır. Yox, əgər desəm ki, mənim terminim var, tutaq ki, desəm ki, ich, daha doğrusu bunu yuxarıda yazım, deyirəm ki, ich habe, onda datumların qabağını həmişə am qoyursunuz. Am, yeri də balacadır. Drei, und, zwan, sixte, Mai, einen, termin. Deməli, əgər siz dedinizsə, başqa fiillə işlətdinizsə, həmin bu tarixin qabağına am qoyulur və həmin bu Drei und zwanzig ten şəklində düzəlir. Yəni, axırına sayın bir dənə n hərfi əlavə eləyirsiniz. Əgər zayn oldusa, qabağında beşdimti artikel oldusa, onda axırı e olaraq qalır. Yox, əgər qabağında am varsa, onu tələffüz eləyəndə də n-lə deyirsiniz. Yəni, həmin bu sayın sonuna n əlavə olunur. A27'de welches datum haben wir heute? Datum article das welches hansı yani datum yani bugün ayın neçəsidir de yani belə tərcümə olunur. Onu yazırsınız. Ondan sonra A28'i tələffüz eləyirsiniz. A29'da bu aletler hakkında əlaqədir. Am telefon, yəni telefonda kunden servisindən danışırsınız. Müştəri xidmətləri deməkdir, kunden müştərilər.
Der spielen Sie Telefongespräche und vereinbaren Sie einen Termin. Der gibt einen Telefon danışığı oynayın, yani diyalog eleyin ve bir tane de termin firayın eleyin, yani görüş vaxtı təyin eleyin. Vacibdir bunların hamısını eləməlisiniz, çünki burada saç kəstirməyə gedəndə de termin almalısınız. Sonra A30, lesen Sie die Redemittel. Yani, guten Tag, guten Tag. Ha, bu şey, ich habe Ihre Anzeige gelesen. Ben sizin der Anzeige ilanınızı okudum. Ich möchte gerne. Ondan sonra ich suche. Veyahut da ich habe ein Problem vesaire. Bu redemitteler, redemittel Türkler demiş, kalıp cümleler demek. Yani bu cümleler ezberleyirsiniz ve vaziyetinize uygun olanda. Mesela der ki, ich möchte gerne. Bu burasını ezberlirsiniz, sonra ne istiyorsunuz onu deyirsiniz. Ich suche, ne istiyorsunuz onu deyirsiniz. Ich habe ein Problem, sonra öz probleminizi deyirsiniz. Belə, A11'de lesen Sie die Anzeigen ilanları okuyorsunuz ve onu A hissəsinə uyğunlaşdırırsınız ki, o rəqəmlərin hansı aya uyğundur. Elə yazı Finanzi Departamentinde Anzeige uyğun olan der Anzeigeni tapın. Sonra A32 geldi. Lesen Sie die E-Mail an Frau Körner. Frau Körner'e olan der E-Mail okuyun. Ve A34 mektup yazmak. Demeli, eğer burada anğıydı müraciət. Burada ise qus, axırda salam verirlər de. Sağollaşanda. Demeli, formel olanda formel oldusa həmişə Z-yə GRT ilə başlayırıq. Əgər qadındırsa Z-yə GRT Frau kimsə, əgər kişidirsə Z-yə GRT, yəni bunun axırına bir dənə R əlavə olunur. Əslində bunu silim hələ. Yəni Z-yə GRT Frau GRT. Elə bil burada bir dənə də R olanda olur her. Yox, siz orada olanın kişi ya da qadın olduğunu bilmirsiniz. Onu da belə yazırsınız. Deyirsiniz. Sehr geehrte Damen und Herren. Damen und Herren. Hörmətli xanımlar və cənablar kimi isimdən bir şey olur. Və buna sağ ol deyəndə, yəni qoğuz formasını deyəndə, həmişə belə eləyirik. Mit freundlichen Grüßen, yəni dostcasına salamlar kimisindən tərcümə olunur. Freundlichen Grüßen cəmlədik artıq. Bu oldu bizdə formel. Salamlaşdıq, anğıydı, giriş elədik. Sehr geehrte Frau ya da Herr kimsə. Herr olanda burada axırda R olur, yəni cənab. Bilmirik orada kim var deriz ya Damen und Herren ve Gruß forması da həmişə məktubun sonunda qeyd edirik. A32-yə baxanda görürsüz yazılma forması. Mit freundlichen Grüßen. Belə. İndi halb formelə keçirik. Halb formeldə sizlə danışdığınız amma yəni o dərəcədə də yəni professor kimi hörmət edirsiniz də amma o dərəcədə də şey uzaq deyilsiniz də. Onlar belə başlayırsınız. Liebe Frau kimse veyahut da lieber Herr kimse bu şekilde. Sağollaşanda ise burada deyirik mit besten Grüßen. Belə. Bir de var bu help formeliydi. İndi informal yani dostumuz. Yaxın münasibətimiz olan biri. Ona eləcə Liebe adı, yəni qadın olanda. Məsələn, Liebe Gülnar və yaxud da Lieber burada kişi cinsində olan nəyisə gətirirsiniz. Və sağollaşanda bu cür deyirsiniz ona. Deyirsiniz, mit herzlichen Grüßen, yəni ürəkdən salamlar. Herzlichen Grüßen. Ya deyirsiniz eləcə herzliche Grüße və yaxud da deyirsiniz mit
Liebe. Mit Lieben, Grüßen veyahut da sadece değiller. Liebe, Grüße. Bunların hamısının axırına Grüße yazılır. Yani nöqtələri belə ona görə qoydum. Demə, Liebe, Grüße-ni çox vaxt belə yazırlar. L, G. Yani axırında. Mit freundlichen Grüßen ise M, F, G. Yani məktubların sonunda ola bilər ki, kimsə nə cür yazsın. Liebe Grüße-ni çox vaxt yazırlar. Ayda tanımadığınız adamlardan tutaq ki, hasta bir sosial şəbəkədə və yaxud da nədəsə, tutaq eBay-də falan nədəsə danışdınız. Onda L, G yazırlar qısaca. Bir də uzun Liebe Grüße yazmırlar. Yani ola bilər yazanlar da var. Yani görəndə çaşmayın. Mit freundlichen Grüßen ise M, F, G şəklində. Yəni bizim G hərfimiz şəklində yazılır. A35-də özünüzə uyğun deyirsiz. Berichten Sie über Ihren Arbeitstag, öz iş gününüzü təsvir eləyin, məlumat verin. Amma yəni vacib deyil ki, siz o işi görürsüz, görmürsünüz. Yəni əsas bacardıqca maksimum söz işlədin. Sonra B hissə, Wissen, Wertes, Fakultativ, özünüz üçün oxuyursunuz bu hissəni. Sonra gəlir C. Deməli, C-də keçdik. Trennbare Verben, untrennbare ve trennbare oder untrennbare Verben. C1'den wie heißt das Gegenteil? X sözleri tapırsınız, antonimleri. Mesela şu, Maria macht die Tür auf, Heinz macht die Tür zu. Yani Maria kapını açır, Heinz ise kapını örtür. Bazen deyirler ki, die Tür ist zu. Bağlıdır. Yani veya da auf açıqdır. Yadınızda qalsın da bunlar sadece zu auf'la da deyə bilirlər bəzən. Sonra S2'de Trimberg oda Nicht Trimberg bu feilleri tapmalısınız. Modal feilleri keçdim. S3'de bütün modal feiller var. Onları düzəldin. S4'de bütün modal feillere uygun tapşırıqlar var. Onları yazın. Das perfekt keçmiş zaman formasını izah elədim. C5-də tapmalısınız. Haben-dən mi, sein-dən mi dəyişir? Onu da izah elədim ki, hansı haben, hansı sein-dən dəyişir. Sonra var burada C6-da der was ist gestern passiert? Dünən nə baş verdi? Yəni keçmiş zamana qurursunuz. Ondan sonra C7-də həmin feillərin indiki zamanı və keçmiş zamanını yazırsınız. Sonra C8-də de ergänzen Sie das Hilfsverb und das richtige Partizip. Der haben sein Name olub və yaxud da yəni hansı cümlədə məntiqə görə tamamlamalısınız ki, yəni bu, məsəl üçün, yoğurtu yeyir mi, yoxsa içir mi, oxuyur mu, başlayır mı və s. Bax belə. Ondan sonra C9-da beantworten Sie die Fragen in ganzen Sätzen. Bütün cümlələri bezmədən başdan ayağa deyin. Yəni, deyir ki, wie lange bist du gefahren? Nə qədər deyir, getdin, yol getdin. O da deyir ki, mötərizədə 3 stunden yazılıb. Yəni cümləni 3 stundenlə qurursunuz. Ich bin 3 stunden gefahren. O birisində deyin. Ich bin, daha doğrusu, ihr verilib. Yəqin ki cümlənin qarşılığı şey olar. İh olmaz. Onu da özünüz üçün araşdırın, tapın. Məna belə şeydir bu. Maraqlı çalışmadır. Yəni yoxlayanda görə bilərsiniz, orada şəxslərdən problemi ola bilər. Ondan sonra yani iyi olanda biz olur, du olanda sen olur. Böyle. Ondan sonra C10'da der trennbare Verben regelmäßig und unregelmäßig kaydalı ve kaydasız fiiller tapırsınız. C11'de hast du schon. Sen bir bunu artık eləmsən. Nokta nokta koyup bildiğiniz die Fragen der soruları düzeldi. Mesela şu, hast du schon fotografiert? Dersen ja, ich habe schon fotoğrafiyyət və yaxud da telefoniyyət kopiyyət, zon və s. Yanında da o şeyləri, yəni sağ tərəfdə də var ki, den schönen Baum, yəqin ki, bunun şəklini çəkərlər. Ondan sonra das neue programı installieren eləyərlər. Sonra belə. Ondan sonra C12-də ein ganz normaler Arbeitstag, çox normal deyir bir dənə iş günü.
C13'de temporal propozisyonun kapitel 4'te bunu keçmişəm. Ümid edirəm ki, yadınızda qalıb. Olmasa belə çevirin kapitel 4'ü mütləq qrammatika hissəsinə baxın. Bunları yazırsınız. Və sonra gəlir D, hukblik, yəni geri baxış, dönüş. Wichtige Redemittel, bunları əzbərləyirsiniz. Ondan sonra Eine Briefe Emile Schreiben var. Ondan sonra D2'de Kleines Wörterbuch erwerben. Fiillərdən ötürü balaca bir dənə lüğət düzəldiblər. Ondan sonra D3'de isə özünüzü yoxluyursunuz. Ich kann etwas gut oder nicht so gut. Belə. Ümid edirəm ki, bu kapiteli rahatlıqdan öyrənə bilərsiniz. Çox oxumaq lazımdır bu kapiteli həqiqətən. Çünki sözlər çoxdur və bir-birinə oxşayan sözlər çoxdur. Ancaq prefiksi fərqlənir. Və üstünə bir də bunların keçmiş zamanını keçmək həqiqətən çox çətindir. Hamınıza uğurlar, amma siz bunun öhdəsindən gələ bilərsiniz. 2, 3, 4, 5, yəni 100%-li enerjinizi, qüvvənizi verə biləcəyiniz 2-3 saat ayırın. Sonra axşam təzdən bir də 1 saat təkrar eləyin. Ondan sonra bir də, yəni bu xarici dildir. Bir dənə motivasiyamız var, daha yaxşı yerə gəlmək. Yəni balaca kiçik əziyyətlər çəkirik. Amma yəni dil öyrənmək, bir iki şey kitabdan oxuyub əzbərləmək, oxumaq niyə çətin olsun ki? Hamınız yəqin ki, savadlı uşaqlarsınız da bura gəlmək istəyən gənclər. Özünüzün motivasiyalarınızı unutmayın. Yəni, siz bunun öhdəsindən gələ bilərsiniz. Ən yaxşı motivasiya da odur. Filankəs eləyib, mən niyə eləyə bilmirəm? Yəni, belə. Hamınıza uğurlar.